Bu seçkilərdə özünə 50%-dən çox səs yazdırır. Baş nazir özünü təyin elətdirir və ATƏT də buna göz yumur. Buna razılıq verir. Və iki saxtakar, biri ATƏT Demokratik Təsisatlar Bürosu, hansı ki Azərbaycana hər zaman xor baxır, bir də Selçuk. Nə oldu sonra erməni xalqı qalxdı. Erməni xalqı qalxdı, bir təpi ilə bunu vurdu, atdı çölə. Və ondan sonra nə etdi? Ondan sonra məzlumcasına gəldi, dedi ki, mən haqlı deyirdim, Nikol haqlı idi. Özünə kişi deyən adam belə söz deyər. Özünə kişi deyən adam bu qədər özünü alçaldar. Bunu böyle hiç eləyiblər.